Sakin. Dur git başka yerine. Senem. Benim bu oğlum benim yanımda oturmasın. Elə qağama görə, dedəmə görə mən heç kim alır qalmışam öydə. Hayır, beni qocaldı püskünlərə qoymayacaq. Səsinizi şəhərin o biri başından eşitdim. Ah! Git mənim balam, yer işi və qurban olum sənə. Sağ ol xala, sağ ol. Keçən dəfə xırda xanımla getdik, aldıq, gətirdik. Bəli. Gətirdim səni elədim müğənni. Hə, vur başıma indi, vur təpəmə. Oo, nə ağır kitablar axı baxam xala. Qaynana mənə qayıtdı dedi ki, inə sağa bilirsən. Dedim ki, hə, sağa bilirəm. Bu da sənin təzə gəlinin. Bu. Ana, ana, ana. Xala qaynım arvadı budur. Hə, qızım, hər mənim balam.